Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xalq artisti Rasim Balayevin səhhətində problemlər yaranıb. Nes 24 az bildirir ki, aktyor Qaynar İnfoya açıqlamasında əməliyyat olunduğunu bildirib, belimdə uzun illərdir problemlər var idi. Ya əməliyyat olunmalı idim, ya da müalicə. Həkimlər fizioterapiya müalicə kursu təyin etdilər. Baxdılar ki, nəticə vermir. İllərdir əziyyət çəkirdim, axırda dedim ki, əməliyyat edin, canım qurtarsın, aktyor hazırda evdə olduğunu vurğulayıb, müalicə yazıblar, görək necə olacaq.